Azərbaycan Wing Chun Federasiyası Heydər Əliyevinin həsr olunan Açıq Bakı turniri keçirib. Yarışın açılış mərasimində bir sıra federasiya rəsmiləri və veteran idmançılar iştirak ediblər. Bakı Biznes Üniversitesinin birgə təşkilatçılığı ilə keçirilən yarışda idmançılar ümumilikdə 21 çəki dərəcəsində uşaq, yeniyetmə, gənclər və böyüklər yaş kateqoriyalarında qüvvələrini sınayıblar. Turnir iştirakçıları iki versiyada Wing Chun Kontakt və Wing Chun Taol üzrə mübarizə aparıblar. Qeyd edək ki, turnirdə federasiyanın üzvü olan klub və filiallardan ümumilikdə 200-ə yaxın atlet iştirak edib.